Yanvarın 28-nə olan havaqda məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 28-də Bakıda və Abşeron yarımadasında hava yağıntılı olacaq və sulu qar yağacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-4, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında da hava yağıntılı keçəcək, sulu qar yağacaq. Dağlıq və dağətəyi rayonları qar yağacaq. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq.